Salam, hər vaxtınız xeyir olsun. Bugün xəmir yaymadan, yoğurmadan çox asan hazırlanan ballı tort resepti bölüşürəm. Öncəliklə qazana 4 xörək qaşığı bal əlavə edərək 100 qram kərə yağı, 8 vam odda açıp qazanı ocağın üzərinə yerləşdirərək kərə yağı və bal əriyənə qədər qarışdırırıq. Yağ tam əridi. Üzərinə 2 çay qaşığı çay sodası əlavə edərək yenidən 1-2 dəqiqə ocağın üzərində qarışdırıb qoyuruq qarışım karamel rəngini alsın. Qarışım artıq hazırdır, rəngi də dəyişdi. Ocağın üzərindən götürüb bir kənara qoyuram soysun. Digər tərəfdə qaba 1 stəkan şəkər tozu, 4 ədəd yumurta əlavə edib bunları ağarana qədər qarışdırırıq. Yumurta ilə şəkər tozunu ağarana qədər qarışdırdıqdan sonra ballı qarışımı az-az əlavə edirik. Bunlar həll olduqdan sonra üzərinə 2 stəkan un əlavə edirik. Unu da həll olana qədər qarışdırırıq. Xəmiri iki yerə bölürük. Yağlı kağız sərdiyim soba listinə xəmirin yarısını əlavə edirik, yarısını isə ikinci dəfə bişirəcəm. Xəmiri listin hər tərəfinə yayırıq. Listin ölçüsü 30'un 30'adır. Öncədən hissettiyim 180 dərəcəli sobada 10-12 dəqiqə bişirirəm. Biskvit çox gözəl bişdi. Biskviti isti şəkildə yağlı kağızdan çıxardırıq. Biskviti iki yerə kəsirik. Kənarından çıxan kəsikləri üzəri üçün ovuntu hazırlayacağım. Krem hazırlayırıq. Qaba 1 stəkan şəkər tozu, 4 xörək qaşığı qarğıdalı nişastası, 2 ədəd yumurta sarısı və süd əlavə edirik. Öncə bunları kənarda qarışdırıb həll edirik. Ocağın üzərində qarışdıraraq qatlana qədər bişiririk.
Kremi katlanana kadar pişirdik, hazırdır. Üzerini paketle örtüp koyruk soysun. 200 gram otağ istisinde olan kere yağını karıştırırız. Yağı ağarana kadar karıştırdıktan sonra üzerine bir paket vanilin pişmiş kremle hisse hisse elave ederek krem de hazırdır artık. Çok tatlı, yüngül, mükemmel bir krem alınır. Krem de hazır olduktan sonra başlayıram torta yığmağa. Kenara açılan kaba bisküvitleri yığıp kremleyerek. Kenarından çıkan bisküvitlerden üzeri için ovuntu hazırlayarak. Ovuntuyla tortun kenarını üzerine örterek. Tortu gözletmeden dilimlere ayırarak. Xəmir yoğurmadan, yaymadan çok asan hazırlanan bir reseptdir. Bu şekilde hem çok asan hazırlanır, az eziyetle, hem de yumuşak, tatlı bir tort alınır. Beğendinizsə fikirlərinizi bölüşüb videonu beğenerek kanalımıza dəstək olsanız çok memnun olarak yeni videolarda görüşənə dək sağ olun.